23 iyul 1942-ci ildə Hitler əməliyyatların məqsədini dəyişmək qərarını aldı. Nəticədə Alman qoşunları qarşısında əsas məqsəd Stalingrad şəhərini ələ keçirmək tapşırığı qoyuldu. Hitler hücum əməliyyatlarına başlamazdan əvvəl Stalingradı ələ keçirdikdən sonra şəhərin bütün kişi vətəndaşlarını öldürəcəyini, həmçinin bütün qadın və uşaqları isə deportasiya olunacağını açıqlamışdı. Bunun əsas səbəbi şəhər əhalisinin tamamilə kommunist və xüsusi təhlükəli olması idi. Şəhərin işğal olması həm şimal, həm də qərb cinahlarında yerləşən Alman qoşunlarının strateji neft ehtiyatlarına malik olan Bakı şəhərə təhlükəsiz şəkildə yaxınlaşmasına səbəb olacaqdı. Döyüşlərin başlanğıcında Sovet ordusunun Alman hücumlarını qarşısını almaqda çətinlik çəkməsi səbəbindən bir neçə həftə ərzində Alman ordusu 400 km irəliləməyə nail oldu. Bu da Sovet əsgərləri arasında nizam-intizam pozulmasına və saxnaşmaya səbəb oldu. İyunun sonlarına kimi Alman ordusu Sovetləri Don çayın boyunca sıxışdırdı. Qeyd etmək lazımdır ki, bu zaman Almanlar Wehrmacht'ın müxtəlif cinahlarını möhkəmləndirmək üçün müttəfiqləri olan İtaliya, Macaristan və Rumuniya kimi ölkələrin ordularının köməyindən də istifadə edirdilər. 42-ci ilin 25 iyulunda Feldmarşal Friedrich Paulus'un komandanlıq etdiyi 6-cı Alman ordusu Kalas şəhərinin qərbində Sovet ordusunun ciddi müqaviməti ilə üzləşdi və bununla da avqustun 11-nə qədər davam edən Kalas döyüşləri başladı. Kalas döyüşləri başlayandan sonra Sovet lideri Stalin SSR Xalq Müdafiə Naziri kimi iyun 28-də bir addım geri çəkilməmək haqqında əmr imzaladı. Həmin əmirdə döyüş meydandan geri çəkilmək qadağan edilirdi. Qorxaqlıq və qətiyyətsizlik sərt şəkildə cəzalandırılırdı. Nəhayət, avqustun 23-də 6-cı ordu Don çayını keçərək Stalingradın 60 kilometrliyinə çatdı. Şəhər 48 saat ərzində 100 ton bomba atılmışdı. Stalingrad döyüşü həm Adolf Hitler, həm də Stalin üçün nüfuz məsələsi idi. Bu baxımdan da onun strateji əhəmiyyəti böyük idi. Məhz buna görə də Sovet komandanlığı Qırmızı Ordunun Moskva, Aşağı Volqa və digər bölgələrdəki strateji ehtiyat qüvvələrini Stalingrada gətirir, SSR-nin bütün ərazisindəki aviasiya qüvvələri Stalingrad ərazisinə cəlb olunurdu. Hitler 4-cü ordunu da kömək üçün göndərdi və sentyabr ayında artıq General Paulus'un rəhbərliyi etdiyi Alman ordusu Stalingradı mühasirəyə almağa başladı. Noyabr ayının ortalarına yaxın Almanlar şəhərin böyük hissəsini ələ keçirmişdi. Gedişatı isə yaxşı olmadığını başa düşən Stalin Marshal Zhukovu Almanların irəliləyişini dayandıracaq bir plan hazırlamaq üçün Moskvaya çağırır. Həmçinin Moskva ətrafında olan 1,7 milyon Sovet əsgərindən 1 milyonunu Stalingrada göndərilməsini əmr edir. Qışın gəlməsi və Volqa çayının donması əsgərlərin Stalingrada getməsini çətinləşdirirdi. Şəhərə gedən quru yolların Almanlar tərəfindən nəzarət edilməsi də rusların işini xeyli çətinləşdirmişdi. Zhukov təcili tədbir görməli idi. Almanlar şəhərin 90%-ni ələ keçirsələr də qışın gəlişi onlara xeyli çətinlik yaradırdı. Həm də şəhərə daxil olan Alman ordusu Don çayının şimal-qərb və cənub-qərb tərəflərində mövqeylərini möhkəmləndirməmişdilər. Bu bölgələri Almaniyanın müttəfiq olan Rumunlar qoruyurdular. Rumun hərbiçiləri təhdizatı olduqca zəif idi. Onlar olduqca intizamsız hərəkət edirdilər. Zhukov düşmənin zəif yerini tapmışdı və Uran adını verdiyi əməliyyatı hazırladı. Plana görə Stalinin köməyə göndərdiyi 1 milyonluq yeni qüvvələr Stalingrada aparmaq əvəzinə Rumunların qorduğu şimal-qərb və cənub-qərb bölgələrinə yerləşdirildi. Beləliklə zəif Rumun ordusu geri çəkiləcək və Almanın 6-cı ordusu mühasirə alınacaqdı. Soyuq hava şəraitinə görə 2 dəfə təxirə salınan əməliyyat nəhayət noyabrın 19-unda başladı. Bir neçə saat ərzində Sovet təyyarələrinin bombardımanı və tanklarının hücumu nəticəsində Rumunlar geri çəkilməyə başladılar. Hücum xəbərini alan General Paulus 100 tankdan ibarət kömək göndərdi. Lakin ruslar almanların tanklarını məhv etdilər. Noyabrın 22-si Sovet qüvvələri Don çayını keçərək Stalingrada doğru irəliləməyə başladı. Artıq 6-cı ordu mühasirəyə düşmüşdü. Soyuq hava şəraitinə uyğunlaşa bilməyən almanlar olduqca çətin vəziyyətdə idilər. Əsgərlər arasında xəstəlik və ishal halları artmışdı. İshal şikayəti ilə ordunun həkimlərinə müraciət edən əsgərlərə verilən cavab bu idi. Şalvarlarınızı yırtın. Hitler əvvəlcə hərbi təyyarələrlə 6-cı orduya dəstək olmağı planlaşdırırdı, lakin qarlı hava şəraitində bunu etmək mümkün olmur. Ümid qalır yalnız quru yolu ilə yeni qüvvələrlə hücum edib 6-cı ordunu mühasirədən çıxarmağa. 12 dekabr 1942-ci ildə General Manstein qış fırtınası adını verdiyi xilas etmə əməliyyatına başlayır. Almanlar Stalingradın 60 kilometrinə qədər irəliləyə bilirlər. Manstein General Paulusa tanklarla mühasirəni yarmağı və onun qüvvələri ilə birləşməyi təklif edir, lakin Paulus tankların cəmi 30 kilometrlik məsafəyə gedə biləcək yanacaqlarının olduğunu bildirir. Manstein 4 gün boyunca Rus mühasirəsini yarmağa cəhd göstərsə də buna nail ola bilmir.
və mövqeylərini möhkəmləndirmək üçün hücumu dayandırır. Bu arada köməyə gələn 90 minli Sovet ordusu Manştayn qüvvələrini geri çəkilməyə və əməliyyatı dayandırmağa məcbur edir. Ruslar General Paulusa təslim olmağı təklif edirlər. Paulus Hitlerə müraciət edərək təslim olmağa icazə istəyir, ancaq Hitler bunu qətiyyətlə rədd edir və General Paulusa marshal rütbəsi verir. Məsələ aydın idi. Ya sona qədər döyüş öl, ya da intihar elə. Çünki bu günə qədər heç bir Alman marshalı döyüşdə təslim olmamışdı. Hitler Paulusun sona qədər döyüşəcəyini əmin idi, ancaq yanıldı. Paulus yaxın adamları ilə bircə təslim oldu, ancaq ordusuna təslim ol əmrini verməkdən imtina etdi. Döyüşlər fevralın 2-sinə qədər davam etdi. 2 fevral 1943-cü ildə 91 min Alman əsgəri nəhayət təslim oldu. Təslim olan 91 min əsgərdən yalnız 5 min nəfəri sağ qalır. Digərləri Rusiyanın müxtəlif əsir düşərgələrində həlak olur. Stalingrad döyüşü müharibənin gedişatını dəyişir və Hitler Almaniyasının çöküşünü başladır.